Salam, hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş gördük. İbtida sinifləri üçün olan bazar günü sınavımızın izahına baxırıq. Başlayaq birinci sualdan. Dost məsləhəti birləşməsindəki birinci sözlə bağlı səhv fikrini müəyyənləşdirmək lazımdır. Dost məsləhəti ifadəsində birinci tərəfdə gələn söz hansıdır? Dost qeyri-müəyyən yiyəlik halda işlənibdir. Yəni bu ifadə qeyri-müəyyən yiyəlik halda işləndiyinə görə nə sualına cavab vermiş olur. Çünki qeyri-müəyyən yiyəlik halın bir dənə sualı var. O da elə nə sualıdır. Bunu çaşdırmaq üçün deyəcək ki, kim sualına cavab vermiş olur? Və s. Bu fikirlərin hamısı yanlış olacaq. Və üstə gəl, qeyri-müəyyən yiyəlik halda olan söz müstəqil cümlə üzvü roluna çıxış eləməz. Bu da nəzərimizə qalsın. Müstəqil cümlə üzvü olmur, bu doğru fikirdir. Kim sualına cavab verir, yanlışdır. Cavablar B. Düzdür, quruluşa sadədir. Bu hissəsi ödəyir şərti. Amma kim sualına cavab verir ifadəsi yanlışdır. Qeyri-müəyyən yiyəlik halda olan söz kim sualına cavab verməz. Yiyəlik halda da bəli, dostun məsləhəti formasındadır və müəyyənliyə çevrilə bilər. Adlı qalla oxşar sualı var, elədir. Adlı qalla nə sualı var? Burada da nə sualına yer verilmiş olur. 2. Tərkibi kök, 2 leksik, 2 qrammatik. Təhlil eləyək. Sözün kökü qalamaq, qalaq, qalaqlamaq, qalaqlanmaqmışdır. Aha. Bir dəqiqə orada mış qrammatik, dır qrammatik. Parçalanmırıq. Yaz, yazı, yazıçılardan. Sonra sözün kökü yol, xəstəliyə yoluxmaq, qripə yoluxmaq və s. Burada yoluxmaq sözündə sözün kökü yol ismidir. Yoluxmaq, yoluxucudur. Yəni, deyək ki, bir adam xəstəliyə yoluxur, nəfəs yolu ilə yoluxa bilər. Deyək ki, ağız yolu ilə, burun yolu ilə və s. Kimisə stəkandan götər içər, bu məqamda nə olacaq? Ağız yolu ilə yoluxmuş olacaq. Qorxudulmuşdur. Sözün kökü olacaq qorxmaq, qorxutmaq, qorxudulmaq. Mışdır. Bu söz dəfələrlə üzərində danışılsa belə, hər dəfə demək olar ki, problem yaradacaq bir sözlərdəndir. Nəzərinizdə qalsın ki, qorxudulmuşdur sözündə. Bir dəqiqə əlavə ekran açım. Bu sözün tərkibində görə təhlilini sizlərdən fərqli variantlarda çaşdıracaqlar. Qarışdırmayın o sözü. Qorxudulmuşdur. Aha. Demək, bunu bir qədər artıraq. Sözün tərkibində görə təhlilin qorx, qorxdan qorxu, qorxud, qorxudul. Belə eləmək olmaz. Niyə olmaz? Məsəl üçün, sən bu sözlə müqayisə elə ləngidilmişdir sözünə. Ləngidilmişdir. Məsəl üçün, bu sözün tərkibinə görə təhlilini sənə versə, ləng, ləngimək, ləngitmək, ləngidilmək götürəcəksən. Niyə? Çünki sən burada bunun ı-i hissəsindən sonra maqmək artıra bilmirsən birincidə. Qorxunmaq deyə bir söz yoxdur. Elə bir söz yoxdursa, demək ki, sən bu sözün tərkibinə görə təhlili zamanı ıt şəkilsin bir yerdə götürməlisən. Fərqli şəkildə götürə bilməzsən, götürsən, yanlış edəcəksən. Amma burada fikir versən, bunun ı-i hissəsindən sonra maq qoya bilərəm. Ləngimək tutur. Demək ki, bu təhlil forması doğrudur. İki leksik var orada. İt bir yerdə getmiş olur. Həvəs sözün kökü, həvəslənmək, həvəsləndirmək. Tərkibində mırdı, mazdı, dıqdı. Belə görürsənsə, iki qrammatik olur bu hissə. Lərdə üçüncü qrammatik. İndi sənə nə deyir? İki leksik deyir. Məsələn, A variantında üç leksik var. Daha sonra 2 leksik 2 qrammatik deyil. C variantında düzdür, 2 leksik var, amma qrammatik məsələsindən şərtini ödəmiş olmayacaq. D variantında şərt ödəyir, B ödəyir, bunları saxla. E variantında 3 qrammatik var, şərt ödəmir. B və D variantları şərt ödəyir. Demək ki, sualın şərtində baxacağın başqa bir məqamlar. Feildən düzələn deyir. Düzəlməni tapmaq üçün nəyinə məlisən? Axırıncı leksikdən bir əvvələ. Yazıçı sözündən çığını siləndə qalır yazı ismi. Bu isimdən düzəlib, şərt ödəmədi. Cavab qaldı de. Qorxudulmaq sözündə ulu sildin, oldu qorxutmaq feili. Üçüncü sual. Hansı cərgədəki isimlərin hamısına saitlə başlayan hal şəkilsi artıranda söz kökündəki ikinci sait düşür. Bu kimi sözlər, bədən üzvlərlə bağlı olan sözlərimiz vardır ki, onlar ancaq mənsubiyyət qəbul edəndə sözün kökündə düşmə olur. Məsəl üçün, çiyindi, qarındı. Deyək, çiyin sözüdür. Bunları belə çıxdın. Sonra nağıldı, taxıldı, paxıldı. Bu üç sözdə hal və ya mənsubiyyət qoşulmağına nasıl olmayaraq düşmə olmur. Cavab qalır C. Fəsildi, cisimdi, zəhindi, nəsildi, isimdi və s. Bu kimi sözlərin hər birində hal şəkilsi və ya mənsubiyyət şəkilsi qoşanda söz kökündə düşmə olur. Əzbərin o sözləri. Dördüncü sual. Duruş əllərinin ardıcılığına düzmək lazımdır. Baxaq. Dırnaq açıram. Çünki birinci nə gəlir? Danışıq gəlir. Yəni, vasitəsiz nit gəlir. Vasitəsiz nit dediyimiz hissə danışığın başladığı hissədir. Vahid gecikəcək, vergül, tire. Deyə mənə mesaj yazdı. Bax, deyə mənə mesaj yazdı ifadəsi bütövlükdə müəllifin sözüdür. Müəllifin sözü ifadəsinin soluna, sağına vergül, tire qoymalısın. Yəni, sən orada işlənən ifadən bir növü məzmunca dedi sözünə bərabərdir. Yəni, burada təsəvvürlə bu ifadə yox idi. Deyə mənə mesaj yazdı.
Dedi var idi. Necə işlədəcəkdin? Dedinin soluna, sağına vergül tere işarəsi qoymuş olacaqdın. Eyni şeydir, yəni fərqli bir məqam yoxdur. Sən buradan sadəcə nə edirsən? Deyə mesaj yazdı ifadəsinin əvvəlinə və sonrasına vergül tere qoyursan. Onu gözləyəkmi sual işarəsi qoyub dırnağa bağlayırsan. Sual işarəsi dırnağın içərisində gəlmiş olur. Demək, burada səndə var 2 tire, 2 vergül və dırnaq işarələri. Odalar E variantı. Sonra 5-ci sual. İxtiyar sözü. İxtiyar sözünün bir mənası var qoca, ixtiyar adam, qoca adam. Bir də var mənim buna ixtiyarım yoxdur. Yəni seçim mənasındadır. Cavanlıq sözü ilə antonim ola bilməz. Çünki cavanlıq sözü niksiyası olaraq isimdir. İxtiyar sözü qoca mənasını ifadə edən sifət olmuş olur. B yanlışdır. Qoca mənasını ifadə edən sifət olur. Hər ikisini isim deyə bilməzsən. Yaşlı sözü ilə sinonim ola bilən amonimdir. Amonimliyi az öncə qeyd etdik. Qoca mənasını ifadə edəndə yaşlı sözü ilə sinonim olmuş olur. Cavab olur C. D-də deyir ki, amonim olmayan sözdür, yanlışdır. E də yanlışdır. İxtiyar cavan, antonimi var. 6-cı sual. Deyir ki, cümləsindəki hansı cümlə üzvləri söz birləşməsində ifadə olundu? Demək, nə etdik? Göndərdik. Nəyi? Onun dediklərini. Nə zaman? Vahid gələndə. Hansı vahid gələndə? Qrupa yeni qoşulan. Təyin, zəhflik, tamamlıq. Anı. Götürmürsənsə səhv eləmirsən. Niyə? Ona görə ki, ona görə ki. Yadda saxlayırsan bir məqam. Əgər sənin təyin edici ifadən, təyinin, feili birləşmənin əvvəlində gəlirsə, təhlil zamanı parçalanmaz. Qrupa yeni qoşulan vahid gələndə ifadəsi bütövlükdə feili bağlama tərkibidir. Sənin burada zərfliyin və tamamlığın söz birləşməsi ilə ifadə olunmuş olur. Cavabın olur C variantı. Diqqət edin o məsələyə. 7-ci sual. Verilən mətnində, mətnə əsasən fərqlənmiş sözlərdən hansını əvəz edə bilən söz variantların heç birində işlənməyibdir. Gəl baxaq. Deyir ki, onun evi vardı və ona yaxşı baxırdılar. İtə yaxşı baxırdılar, yəni buradakı baxmaq qulluq etmək, qeydinə qalmaq, qayğısına qalmaq mənalarını ifadə eləmiş olur. Sonra it sakitcə mənə yanaşmaq, yəni yaxınlaşmaq istədi. Bir dəqiqə. Burada istədi sözü düşməyibdir. İt sakitcə mənə yanaşmaq istədi, vergül. Onu sığallayıb ayağa qalxdım. Sığallamaq, tumarlamaq mənasındadır. Sonra dəhlizi yavaş-yavaş keçdi, qonaq otağının bir küncündə buruldu. Buradakı burulmaq, yəni qıvrılıb yatmaq mənasındadır. Cavab olar C. Saçıb burulmağı, buruq düşmək mənasında deyil. Bir saatdan sonra durdu, yəni yuxudan oyandı mənasındadır. 8. Verilən mətnindən bağlı doğru fikir seçmək lazımdır. Deyir ki, Yunanistanda geniş yayılmış adətə görə yeni il gecəsi ailə həyətə çıxır və bir narı divara çırpırlar. Əgər narın dənələri həyətə səpələnərsə, bu ailənin yeni illə xoşbəxt yaşayacağına bir işarədir. Aha. Yunanlar qonaq gedərkən özləri ilə mamır bağlamış daş da aparırlar və onu ev sahiblərinin otağına qoyurlar. Və deyirlər ki, qoy ev sahiblərinin pulları da bu daş kimi ağır olsun. Mətndə şəxsi inancların real nəticələrini. Şəxsi inanclar var, amma şəxsi inancın real nəticəsini görmürük. Yəni həqiqətən də hər hansısa bir Yunanlı ailəsi bu adət eləyəndən sonra onların ili uğurlu keçirmi? Biz belə bir şey görmürük mətndə. Fərqli xalqlar, burada sadəcə Yunanları görürük biz. Fərqli xalqları görmürük. Qonaqpərvərliyi ifadə etmək üçün qonaqpərvərliyi yox, qonaq gedən adamın qonaq getdiyi evlə bağlı düşüncəsidir. Qonaqpərvərlik ifadəsi burada qabardılmır. Şərtli yanaşma özünü göstərən adətin olduğunu söyləmək olar. Bəli, şərtli yanaşma vardı. Yəni deyirdi ki, narın dənələri həyata səpələnərsə, bu ailə xoşbəxt yaşayacaq. Cavab olur D variantı. Yunanların dini inancları deyildi bu. Getdi burada dini inanc məsələsi yoxdur. Adətləridir. Hansı cümlədə lıq şəkəçili söz quruluşla düzəltmə deyil? Elə A variantı. Mənə biganədir soyuqqanlılıq. Soyuqqanlı ifadəsi düzəltmə yox, mürəkkəb sifətdir. Mürəkkəb sözün üzərinə leksi şəkici qoşanda onun quruluşu dəyişmir. Yəni cavabın olur A. Sonra illik sözü, illik düzəltmə sifətdir. Oğurluq sözündə ümumiyyətlə lıq şəkicisi yoxdur. Bu söz sadə sözdür. Yaxşılıq düzəltmə sözdür, gözəllik düzəltmə sözdür. 10. Hansı fikir yanlışdır? Məsələr həm ismi, həm də feili birləşmənin asıl tərəfi ola bilər. Bəli. Məsələn, belə bir nümunə yazsaq. Məsələrin əvvəlində yəlik halda olan söz gələrsə, sənin oxumağın, bu olacaq ismi birləşmə. Həmçinin deyirəm ki, deyək, oxumaq faydası, oxumağın faydası. Burada da məsələr ismi birləşmənin asılı tərəfində işlənmiş oldu. Sənin yazdığın birləşməsi, mən gedəndə birləşməsindən fərqli olaraq feili birləşmədir. Cavab olar B. Çünki əsas tərəfdə dıq plus mənsubiyyət şəkilçili feili sifət olan nümunələr feili birləşmələrdir.
Əvvəldə yiyərək hal olub olunmanın əlaqəsi yoxdur. Yəni, ola bilər ki, yiyərək hal olar, ola bilməz, başqa hal ola bilər. Deyək ki, dünən yazdığın belə də ola bilər, yenə feili birləşmədir. Mən gedəndə ifadəsi də feili birləşmədir. Bunların hər ikisi feili birləşmə olduğuna görə fərqli olaraq feili birləşmədir deyə bilməyəcəksən. Təyin cümlədə zərfliyi, məsələn, yeni evə köçdük, mübtədanı, yeni müdür gəldi, xəbəri, o yaxşı insandır. İzah edə bilər. Xəbərləri eyni şəxsdə olan cümlə mürəkkəb cümlə ola bilər, bəli. Bu nə zaman ola bilər? Tabellik bağlayıcısı ilə işlənəndə. Məsələn, deyirəm ki, dərsə getmədim. Virgül. Çünki xəstələnmişdim. Bu nümunədə hər iki cümlənin xəbəri eyni şəxsdə, birinci şəxsdə olsa da, bu nümunə mürəkkəb cümlədir. Çünki burada tabellik bağlayıcısı var. Tabelli mürəkkəb cümlə formalaşıbdır. Bu doğru. Siz gəlməyin. Sual cümləsinə çevirmək olmaz. Bəli. Xəbər ikinci şəxsin cəmində olanda həmin cümlələri biz sual cümləsinə çevirə bilmirik. Və həmçinin belə əmr cümlələrini nəqli cümlədə işlətmək olmaz. Ümumiyyətlə, fiilin əmr şəklində olan nümunələr nəqli cümlənin xəbərində ola bilməz. 11. Hansı cərgədə bir-bir namonim olan şəkilçilə düzələn sözlər verilibdir? Bax, burada baxırsan son iki hərfə əksərən. Burada aq var, burada ıq var. Demək, bunlar eyni şəkilçi deyil. Aq şəkilçi başqadır, ıq başqadır. Yenə, burada da uq var, burada aq var. Bu şəkilçilər iki dənədə feildən, deyək ki, isim və əsifət düzəldən ıq şəkilçi var, aq şəkilçi var. Sən bunu tapmağının ən asan məqamı budur. Bu dediyimi tətbiq edə rahat tapasın. Son iki hərfə baxırsan, bu ıqla bitdi, bu aqla bitdi. Demək, fərqli şəkilçilərdir. Bax C-yə. Qorxaq, yataq. İkisi də aq şəkilçidir. Biri isimdir, qorxmaqdan qorxaq və yataq. Yataq isimdir, qorxaq da sifətdir. İstilik, yaxşılıq. Bunun hər ikisi isim düzəldibdir. Bir-bir namonim olmadı. Sonra ıqla bitir, əqlə bitir. Fərqli şəkilçiləri şərt ödəmədi. Elə söz hansı cümlədə əvəzi kimi işləməyib? Elə sözü o cür mənasını ifadə edəndə əvəzlik olur. Bu mövzunu o cür izah etməyin. Əvəzlikdir. O cür insanlar var. Sonra cavab olar C. Eləni yerinə məhz qoya bilirsənsə ədatdır. Məhz bunu deyirdim də. Niyə anlamırsan? O cür get ki, o cürləri qabağa çəkirlər və s. 13. Hərə öz dərdini apardı, getdi. Bəs niyə dərdimiz azalmadı heç? Fərqləndirilən söz qeyri-müəyyən əvəzlikdir, xeyr, heç ədatdır. İsimlər yalnız mənsubiyyə şəkilçisi qəbul edib, hərə öz dərdini, burada təsiri yal şəkilçisi də var, getdi. Feillər həm şəkil, həm də quruluşca eynidir, bu olmaz. Çünki azalmadı sözündə, sözün kökü az sayıdır və al leksik şəkilçi var deyə bu quruluşca düzətmədir. Kökü feillə amonim olan söz işlənməyibdir, bəli. Burada kökü feillə amonim olan bir söz işlənməyibdir. Azalmadı sözündə. Demək, bunu nəyə götürdüm ki, mən bu yerində də, bir dəqiqə, bu yanlışdır axı. Kökü feil amonim olan söz işlənməyib ifadəsi yanlışdır. Azalmadı sözünə, sözün kökü az say nümunəsidir. Niyə saydı? Çünki al, əl adlara qoşulan şəkilçidir. Məsələn, çox sözünə qoş, çox almaq. Feili qoşa bilməzsən onu. Bax feilinə qoş, bax əl. Get feilinə qoş, gedəl. Belə bir şey olmur. Burada sözün kökü saydır. Və həmin o say azmaq feili ilə amonimdir. Cavab olaraq burada E variant. Ədatın iki fərqli məna növü var. Bəli, bəs sual ədatıdır, heç təsdiq inkar ədatıdır. 14-cü sual. Sizin bu düşüncələriniz düzəlməyəcək. Cümləsindəki xəbər vəzifəsindəki söz. Sözün kökü olur düz, düzəlməyəcək. Düzdürmü? Bəzən belə bir təhlif forması edir ki, düzəlməyəcək edə bilirəm də mən. Olmaz elə bir şey. Niyə olmaz? Ona görə olmur ki, sən burada düzü sözün kökü götürdün. Əl leksik, ma qramatik götürdün. Buradakı yı bitişdirici samitdir. Azaq isə bitövdə feilin xəbər şəklinin, daha doğrusu zaman şəkilçisidir və xəbər şəklində işlənmiş olur həmin feil. O acaqı parçalama olmaz. Elə bir şey olmaz. Düzəlməyəcək sözündə də fikir versəz, al əl şəkilçisi qoşmuşduq. Dedik ki, əgər biz sıx və düz sözlərinə iki variantlı şəkilçi qoşuruqsa, sözün kökü olur nə? Sifət nümunəsi. Al əl sifətdir. Həmin qaydanı xatırla. 4 variantlı olanda isə sözün kökü olurdu nə? Feil. Burada bir dənə istisnan var idi ki, lıq şəkilçisini qoşsan, lıq 4 variantlı olsa da sözün kökü olurdu sifət. O qaydadan yola çıx tapa bilərsən və ya götürürsən, hər şeyi qoşsan qırağa. Götürürsən nə? Al əl şəkilçisini bir feilə qoş, bir sifətə qoş. Gör hansını da tutur. Kökü feil deyil, kökü sifətdir. Bitişdirici samit işlənib. Aha, əmr şəklində də yox. Zaman şəkilçisi olan bütün feillər xəbər şəklindədir.
Kökü sifətdir, bəli. Cümlədə ismi xəbərdir, xeyir, feyli xəbərdir. Sifətdən düzəlib xəbər şəklindədir, bəli. Üçüncü şəxsin təkindədir, amma feildən düzəlməyib, sifətdən düzəlib. Tərkibində dır şəklində işlənən ilə A variantı. Birinci, dir, dərin, dir, istəkli, dir. Bunların hamısında dır işlənibdir. Məsəl üçün, B variantında yazdı, burada dır yoxdur. Digərlərinə gələndə isə isidir sözünə, məsəl üçün, bu nədir? İsitmək feilinə irin qoşulmağıdır. İsitmək formasındadır. Sonra C variantı da onun kimi. Bu, düzəltmək feilinə irin qoşulmağıdır. Sən burada T-dan sonra maq qoy, düzəltmək, tutur. Və ya məsəl üçün, burada D-dan sonra maq qoy, gətirtmək, tutur. Demək ki, orada dır yoxdur. T plus ırdır. Götür bir inkarda da işlədə bilərsən. Məsəl üçün, gətirdir sözünü inkarda işlədirsən, olur nə? Gətirtmir formasında. İnkarda işlədəndə də artıq aydınlaşdırsan ki, hə, burada T var və ir var. Demək ki, bu necə sözdür, dır şəkilində işlənməyibdir. Düzəldir sözündə də eyni şeyi tətbiq elə. 16-cı sual. Hansı cümlədə fərqləndirilən söz təyin rolunda deyil? Elə A variantı. Çünki təyinici söz feili birləşmənin əvvəlində gələndə müstəqil cümlə üzvü olmur. Cavabın olur A. Göndərəcəm nəyi? Əşyaları. Hansı əşyalar? Dünənki əşyaları. Baxılacaq nəyə? Sənədlərə. Hansı sənədlərə? Yeni sənədlərə. Gəldi məktəb direktoru. Hansı məktəb direktoru? Dünən təyin olunan. Sonra məhlədə idi. Kim uşaqlar? Hansı uşaqlar? Sizin uşaqlar. Sizin və bizim sözündən sonra gələn sözdə mənsubiyyət şəkilsi olmasa, o zaman birinci tərəf təyin rolunda işlənə bilir. 17-ci sual. Azaltma dərəcəsi sifət. Balaca adi dərəcədədir. Açıq sözündən sonra fikirli sözü bitişik yazılır. Ümumiyyətcə, açıq sözə dərəcə əmələ gətirəndə defislə yazılır. Və özündən sonra adətən rəng gəlmiş olar. Açıq aydın adi dərəcədədir. Açıq fikirli adi dərəcədədir. Getdi. Cacə çoxaltma dərəcəsini formalaşdırır. Bunu qarışdırmayın. Orada axı deyir ki, bəzən axı elə bir onu balacalaşdırır, xırdalığın daha da deyir. Yox. O məqamlar nəzərinizdə qalsın ki, çoxaltmadır. Yəni xırdaca çox xırda deməkdir. Körpəcə çox körpə deməkdir. Və ya zorbaca da onun kimi. Sonra kəm savad. Kəm sözündən sonra görsən isim gəlibdir. İsim gəldiyinə görə bu adi dərəcədə olandır. Bunu azaltma dərəcəsi demək olmaz. Adi dərəcədədir. Cavablar E. Kəmdən sonra görsən sifət gəldi. Açıqdan sonra rəng gəlib sarı təhər hamısı azaltma dərəcəsindədir. 18. Maraqlıdır nə? Kitablar. Hansı kitablar? Bu kitablar. Bax, qoşmalı sözdən sonra, kimi qədər tək qoşmalı sözündən sonra sifət gələrsə, həmin qoşmalı söz cümlədə nə olur? Zərblik rolunda işlənmiş olur. Zərblik. Ona görə cavabın olacaq burada C variantı. Diqqətli olun burada. Zərb işlənməyən nümunə. Burada var qabaqlar. Sonra C-də var daban-dabana. D-də var ildə, yəni hər il. Gündə, yəni hər gün. E-də isə geri sözü var. Burada tuta-tuta, yəni tutaraq deməkdir. Feili bağlamadır. Bu getdi. Cavabın olacaq burada B. Sırağa günkü. Bu düzəltmə sifətdir. Zərfdən düzəlib. Sonranın əvvəlində dandən var. Bu isə qoşma nümunəsidir. Burada zərfin yoxdur. Cavab olar B. Çəmənlikdə sözü necə tələffüz edirik? Çəmənlikdə formasında. Çəmənlikdə. Aha. İndi buradan yola çıxaq. Vurğu sonuncu ecadadır. Çəmənlikdə yerində. İki müxtəlif son. Bax, müxtəlif deyir sənə. M var, N var. Müxtəlif deməsə 3 dənədir. Hamısını sayarsan. Müxtəlif dediyinə görə 2 dənədir. Doğru fikirdir. 2 kar samit işlənmişdir. Çı var, xışdırıq səsi var. Doğrudur. Sonra yazılış və deyiş arasında 2 fərqli məqam var. Bəli, bir burada, bir də burada. K, sözdə K səsi işlənməyibdir. Cavab olar E variantı. Belə ümumi zahmımız bu qədər.